yol gedə-gedə və ya dayandığı yerdə alışıb yanan avtomobillərin sayı artıb. Nəqliyyat vasitəsinin yanması onun sahibi üçün böyük yükdür. Çünki nəqliyyat maşınını bərpa etmək mümkün olmur. Bəs avtomobillər niyə yanır? Beynəlxalq praktikada biz onu görə bilərik ki, qaz cihazı ilə istifadə olunan avtomobillərdə partlayış riski daha çoxdur. Çünki bəzən qaz sızması qeydə alınır və bu qaz sızması nəqliyyat vasitəsinin birbaşa salonuna daxil ola bilir. Açıq vəziyyətdə olan elektrik naqillərinin sızmış yağla birbaşa olaraq əlaqəyə keçməsi yanğın hadisəsinin baş verməsinə bilavasitə təkan verə bilər. Avtomobillər quraşdırılan əlavə qurğularda yaranan problemlər səbəbindən də alışa bilər. Fövqəladə Hallar Nazirliyinin açıqladığı statistika heç də ürək açan olmadı. Yanğınların statistikasının təhlili göstərir ki, son 3 ay ərzində Respublika ərazisində nəqliyyat vasitələrində 72 yanğın hadisəsi rəsmi statistik qeydiyyata alınıb. Sonuncu dəfə avtomobil yanğını 1 oktyabr tarixində Ucar rayonu yanacaq daşıyan yük avtomobilində baş verib. Yanğın hadisəsinin səbəbi istintaq orqanları tərəfindən araşdırılır. Bəs avtomobilləri qorumaq üçün sürücülər hansı nüanslara diqqət etməlidir? Avtomobilləri idarə edərkən mühərriki daim nəzarətdə saxlamalı və bu cür qızma hallarının qarşısını almaq üçün avtomobili fasilələrlə idarə etmək lazımdır. Mütləq avtomobillərin texniki sazlığına önəm verilməlidir. Vaxtı-vaxtında avtomobillərə baxış keçirilməlidir. Avtomobillərdə od söndürən balonlar olmalıdır. İnsanlar od söndürən balonlardan istifadə qaydalarını bilməlidirlər. Od söndürən balonlar qaydaların tələblərinə görə ildə bir dəfədən az olmayaraq təkrar baxışdan keçirilməli. İstehsal ili köhnə olan avtomobillərin yanma ehtimalı daha çoxdur. Eyni zamanda xaricdən gətirilən avtomobillərin elektrik naqilləri mütləq yoxlanılmalıdır. Ruhiyyə Balakişiyeva, Elvin Zeynalov.